Nər adlandıran xanıma. Heç xanım da demək istəmirəm o nəriminə. Deməyim odur ki, o bilir ki, ana torpaq nə deməkdir. Bilmir, mən aydınlaşdırım o psixoloqdur. İnsan dünyaya gələndə birinci anan qucağına verirlər. Həyatdan köçəndə də torpağa tapşırırlar, torpağın ağuşuna qoyurlar. Ana torpaq bu deməkdir. Mübariz anasını torpağın qorumaq üçün getdi. Bu bir, ikinci, Nərmin, sən evində oturmuşsan, qonşu gəlir sənə deyir ki, çıx bu evdən. Məcburi surətdə səni çağadır. Sən məcbursan ona müqamət göstərəsən. Bəs mübarizi də eləyiblər də, evinə girirlər ki, sən çıx buradan. Neynəməlidir o dövrdə? Məcburdur müqamət göstərə, dögə, öldürə onu evindən çağadan adam. Siz onu hesaba gətirirsiniz. Bəs Xocalı hadisəsində onları mübarizin gözünün qabağında olub. Sizin gözünüzün qabağında, atın, qardaşın, anın, valideynin gözünün qabağında erməni gəlib səni evin içində zorlasa qardaşın dözərdi. Dözərdisə demək onun qeyrəti yoxdur. Mübariz qeyrət üstündə gedib. Torpaq üstündə gedib. Bilsəydi ki, səni kimlər böyüyüb, ona bu cürə tənqid eləyəcək. Heç bəlkə də bu hərəkəti eləməzdi. Ayıb olsun Sətin, çox ayıb olsun. Biz bugün ancaq Toğrul üçün yığışmışıq, şəhid övladını azadlıq istəyir. O deməkdir ki, şəhid övladına azadlıq versin, hansınsa polisə çağırsın, aparsın. Bütün şəhid övladlarına azadlıq istəyirik. Şəhid övladına toxunmaz olmaz, biz onlar toxunulmaz qüvvələrdir. O uşaq bu atanın üzünü görməyib. Bu atanın üzünü görməyib. Bugünkü gündə uşaqların atasız qoyurlar. Nəyə görə? Elçi gedib məktubun cavabını almaq istəyib. Elçiyə hər yerdə hörmət var. Mən xahiş edirəm prezidentimizdən, mən xahiş edirəm Mehriban xanımdan. Bizim səsimizə səs versinlər, çox vaxt heç atmır. Xahiş edirəm, girin, maraqlanın, görün bu şəhid əlləri nə gündədir. Sizə çatdırmırlarsa, özünüz maraqlanın, görün biz nə gündəyik. Şəhid övladına azadlıq istəyirəm. Biz demokratik ölkədə yaşayırıq, biz harada yaşayırıq? Bizim ölkəmiz demokratik ölkədir. Fəxr eləməli ölkədir, varlı ölkəyik. Bütün dünyaya car çəkirik ki, biz belə ölkəyik, bizim hər şeyimiz var. Neft 11 iqlimin 9-u Azərbaycandadır. Ona görə mi biz bu vəziyyəti çəkməliyik? O gözəllikdə bizim dövlətimiz var. Biz niyə bu vəziyyətə düşməliyik? Məmurların azğınlığından. Doğrum necədir hal-hazırda? Danışa bilirsiniz mi? Səhhət? Hər gün danışırdı, danışa bilirdim. Dünəndən xəbərim yoxdur, zəng eləmir. Çox niyaranım. Çox niyaranım. Ona görə də prezidentimizə üz tuturam. Ona görə də Mehriban xanıma üz tuturam. Uğrunda gediblər. Vətən uğrunda gedən atanın balasını günahsız yerdə hansı qanunda görülüb ki, aparıb yatırarlar qazamatda. Xahiş edirik, bu balaya azadlıq verin. Onun evdə 3 balası var. O balasını üstünə qoy gəlsin, bayramını balaları ilə birgə keçirsin. Onlar doğrulu tutub aparırlar. Bülkü paltardar. Özləri eləyir. Özləri o yaşlı şəhid anasını itələdilər, qolunu yaraladılar. İtələdilər, maşının yanında yıxdılar. Amma sonra da paltarlarını dəyişib Toğrul oğradan apardılar. Toğrul nə iş görmüşdür? Toğrulun atası gedir ki, Toğrul bu gündə yaxşı yaşasın. Yoxsa şəhid olmuyor ki, Toğrulu bugünkü gündə tutub aparsınlar. 2-3 tərə körpəsdə yerdə ata deməyə adam tapmasın. Bu heç nə yerə çıxası, nə göyə. Ancaq prezidentimizdən, Mehriban xanımdan bunu istəyirik ki, Toğrula azadlıq versin. Biz şəhidlərin dərdinə qalsın. Ancaq bizim yoldan, bu ölkələrdən yığsa, prezidentimiz yığacaq. Bizim ayrı bir tələbimiz yoxdur. Ancaq xahişimizlə, tələbimizlə 11 min manatı bütün şəhid ailələrin almaq hüququ olmasını istəyirik.